Alovar. Salamırəm hər birinizə. İlk öncə aşağıdakı sizlərin önündeyim, qardaş ölkədəyəm. Baxmayaraq ki, bizim Bakıda olmalı oyun, yəni Türkiyədə keçirilməli oldu. Və hər bir halda buna sevincliyəm. Hər birinizə təşəkkür edirəm. Maça gəldikdə, iyi bir takıma qarşı oynayırıq. Ə, çox tələbəli bir tamaşa qarşı oynayırıq və çox iyi bir məşqçiləri var, hocaları var. Ə, hər bir halda çalışacağıq ki daha doğru oyun qurmağa, daha düzgün oyun qurmağa və maşının sonunda gözəl bir oyunla oyunu başa vurmaq istərdik. Qədər. Bəli, zor bir durum. Əlbəttə ki, bu gün futbolla siyasət, demək olar ki, bir-birinə qarışmış. Amma hər bir halda hər bir insanın üzərinə, hər bir Azərbaycan vətəndaşının üzərinə öz vəzifəsi düşür. Və biz də Qarabağ olaraq, Qarabağ takımı olaraq çalışırıq ki, bu vəzifəni doğru-düzgün yerinə yetirməyə. Nə qədər zor olsa da, fikrimiz, düşüncələrimiz sərhəddə olsa da, əskərlərimizin yanında olsa da, amma Yenə də, yəni işimizi çalışırıq ki, layiqincə yerinə yetirməyə. Amma inanın ki, yəni özümüzü evdə hiss edirik. Yəni bu bizim üçün böyük bir üstünlükdür və böyük bir sevincdir. Amma inşallah düşünürəm ki, yaxın vaxt yaxın zamanlarda torpaqlarımız geri qayıdacaq və təcili ilə buna son qoyulacaq. 30 ilə kəsliyi son qoyulacaq. Bunu, təşəkkür edirəm. Digər spor və zəynetçi Ə, makabi Tel Aviv maçı mücadelesinde takımımızın ne gibi eksiklikleri gözlemlediniz ve Villarreal karşısında bu eksiklikleri hangi eksiklikleri kapatmayı nasıl kapatmayı düşüneceksiniz? Eee, sevgili takımlar. Yani Villarreal takımı La Liga'nın liderlerinden biri. Yani tam teşekküllü takımlardı. Ə, makabi takımına karşı elbette ki ə, zor oldu ama eee, indiki dönemde Bugünkü dövrdə həddindən artıq ə, takımı eyni performansı saxlamaq çox çor. Əlaqəsiz bu pandemiyadan sonra buna görə çatışmazlıqlarımız oldu və ə, xeyli sayda bizim oyunçu itkilərimiz var. Ə, demək olar ki, 1 aydan çoxdur tam istədiyimiz takımı biz ə, ə, əldə edə bilmirik. Yəni futbolçuları tam istədiyimiz performansda saxlaya bilmirik. Buna görə çatışmazlıqlar var, amma 1-0-lıq məğlubət olsa da Takım eştepis performans göstərmədi. Çalışıb ordakı səhfləri bir daha təkrarlamayacaq. <laughs> Haber bulunan her gün hoş geldiniz. Diğer e, aya Sivasspor maçında hücum yönünde çok etkiliydi ama 3 golle yetdi. Biraz kolay qoyan bir gördük sizdə. Siz nasıl bir oyun anlayışı ilə sahada olacaqsınız? Evet, e, maça baxdım. E, çok maraqlıdir. İnteresan bir maç oldu. Yəni 8 gol bir maçda, əlbəttə ki, bu seyirçi üçün çox gözəl. Yəni qolların sayı çox oldu, səl seyirçi üçün o qədər ə, maraqlı olur. Və ə, dediyim kimi hər bir takım hər maçdan sonra öz oyununun analizini aparır və çalışır ki, digər maçlarda bu səhfləri etməməyə. Və Sivasspor da bu gün biz ə, takımları belə deyək, yəni bir-birinə müqayisə etsək ən türkərligə daha üst, yəni bizim Azərbaycan liqindən. E, amma e, elə də əsasən e, Qolbruxan bir takım deyil, amma daha çox qol vurmağı bacaran bir takımdır. Bunun üçün bizə e, defansda biraz ola bilər problemlərimiz olsun. Zaten oyunçularımızın 2 e, oyunçumuz ola bilər ki, bu maçda iştirak etməsin. Əsas bizim oyunçularımız. Amma yenə də hələ yarına Zamanımız var daha yakından e, oyunu analiz edip çalışıyor ki düzgün oyun kurma. <laughs> evet, hocam hoş geldiniz. Çok sağ olun. Şimdi İstanbul'dasınız. Cuma sabah e, tekrar Bakır gideceksiniz. Sonrasında da tekrar Sivas maçı için Türkiye'ye geleceksiniz. Sizin için zorlu bir periyot olacak. Sivas maçına yorgun geleceğinizi düşünüyor musunuz? Çünkü sürekli bir seyahat ve maç temposu üzeriniz olacak. Evet. bizim üçün hal-hazırda ən zor olan elə bu. Çünki 6 maç dışarıda oynamaq, yəni səfərdə oynamaq elə də asan deyil və hər 2 gündən bir, 3 gündən bir biz yəni havada, yəni səfərdə digər iqlimi olan ölkələrdə bu futbolçular üçün həddən artıq çor, onların öz stabil performansını saxlamaq həddən artıq çox zor və belə olduğu halda bəzən olur ki, bir maça yorğun çıxa bilərsən, digərlərinə ota bilər, normal çıxa bilərsən, amma şimdi elə bir durum ki, bütün maçlarda ola bilər ki, yorğunçuluq olsun, amma başqa bizim belə deyək, yəni çıxış yolumuz yox və bəzi rotasiyalar yapacağız, bəzi oyunçularımızı belə deyək, ə, bəzi oyunlarda gənc oyunçularımızı ola bilər meydanə buraxaq. Bu hər bir halda çalışırıq ki, dediyim kimi həmişə düzgün doğru qərar verməyə. Təşəkkür edirəm. Son. Başqa sualınız var? Təşəkkür edirik. Təşəkkür edirəm Ərbənizə, çox sağ olun. Qladioy də gəldik. İndi gəldik Türkiyəyə. Əhəmiyyətli bir maçımız var. Villarrealla. Yəni Alnöorskii Billerial böyük bir takım, yəni şu anda da İspaniyada çox görkəmli oyun nümayiş etdirir. Baxmayaraq ki bu günləri yəni Azərbaycanın, yəni Qaraqov klubunun ə, vəziyyəti o qədər də belə yaxşı deyil, amma ə, yenə də də biz bura gəldik futbol oynamağa və biz çalışacağıq ki, yəni Azərbaycanın və Qaraqov klubunun yaxşı təmsil eləyək. Yəni baş məşçi ilə artıq Realın oyunu analiz etməyə başladıq və inanıram ki, yarın maçda iyi bir maç keçəcək və ə, yaxşı bir nəticə əldə qazana biləcəyik. Eh, saludos a todos.